Deməli, ona görə boşanırsan. Hər şey ona görədir. Aliyyə, onlar təklikdə danışaq. Deyəcəksən, eşitdilərim yalandı. Yox. Qəsdən gətirmişsən, hə? Yalanda işləsin. Mən bura təsadüfən gəlmişəm. Fikirlərsən, bu yalana inanacaq. Aliyyə, hər şey sənin bildiyin kimi deyil. Səhv eşitdim. Yox. Bu başqa məsələ. Hə, Mədinə xanım. Deməli, mənim ərimi evindən, ailəsindən didərgin zaman sənsən. Evli adamsan, yanar. Özünə hörmət qoydum. Görəcəm də üstündə, gülün gülün. Bura, qırağda həmişə bir nəfər olmalıdır, elələri maraqlı olur. Yanımda olur, deyirsən, gülürsən, həm mənə... Kefimi çəksən də. Siz bilməzsiniz belə şeyləri. Yəqin elə mən də sizin yerinizdə olsaydım elə bu cür düşünərdim. Amma xahiş edirəm, həqiqəti bilmədən itham eləməyəm. Restoranda aşbaz işləyən mənə nəyin düzgün olub-olmadığını öyrədəcək? Aliyyə xanım! Aliyyə! Mədinə düzdür. Sevgilisinin gör tərəfini necə saxlayır. Məni bağışlayın! Amma mən dayı burada qalmaq istəmirəm. Heç bir dəqiqə qalmayacağım. İndi nə deyəcəksən? Nə deyəcəm? Nə desəm də onsuz da inanmayacaqsan. Həmişə. Daha mən eynisəm. Səni başa düşəni gətirmişsən yanıma. Aliyyə. İtamları qutarırsan, yoxsa mən də çıxım, gedim. Deyirəm, hələ utanmaz-utanmaz danışırsan. Sevgilini gətirmirsən iş yerimizə, mənim gözümün qabağına. Nə fikirləşirdin? Elə bilirdin, heç də bilməyəcəm. Salam, Eysoy. Salam. Əhməd mənim lazım idi. Hə, mənim eşidirəm. Hə, sizlə danışmışdım mən telefonda desəm. Bu iş elanı ilə bağlı. Hə, dünən götürdü o adam. Bəlkə bir başqa nəsə bir işimiz olar. Hələ ki, boş yer yoxdur. Ola bilər yaxınlarda olsun. Yaxşı, çox sağ ol. Oldu. İş olsa sizə xəbər eləyərik. Aliyyə. Nə olubsa, hamısı keçmişdə qalıb. Necə oldu, gəldi, çıxdı restorana? Sənə inanmıram! Ay qız, mən sənə deyirəm ki, təsadüf oldu. Təsadüf, mən özüm onu görəndə donub qaldım. Nə deyir, talih birləşdirir sizi? Bir sən, mən sənə nə desəm, xeyri yoxdur. Onsuz da mənə inanmayacaqsın. Özüm bil, istəyirsən inan, istəyirsən inanma. Mən sənə düzünü dedim. Bir də onun ayağı bu restorana dəyməyəcək. Bu restoranda qərarı tək sən vermirsən. Eşitdin? Restoran mənimdir. Boşanırıq.
Mən bu restoranı hələ sənə bağışlamamışam. Onsuz da hər şeyi səndən alacam. Məndən də yaxşı bilirsən ki, bu mümkün olan şey deyil. Yox əslində, dedim görüm nə inirsən. Axşam gələcəm. Yaxşı geçişlər bu gör. Danışarım. Yaxşı, öpürəm. Aa, deyəsən bizim təxminə kiməsə aşıq olur. Ola bilər. Oo, bax, əla xəbər oldu. Deməli, aparıcı təxminə uzun illərdən sonra kiməsə aşıq olub. Ya da yox belə. Efirimizin təxminəsi ailə həyatı quracaq. Bilirsən, bu dəfə əminliklə deyə bilirəm ki, həyatımda kimsə var. Və mən xoşbəxtəm. Yaxşı, bəs deyə görək biz nə vaxt tanış edirsən? Nə bilim? Bir gün xəbər eləyərəm, yığışarıq da. Amma mən onu da deyim ki, əsas odur hələ görək, biz oğlanı bəyənəcək ya yox. Bilirsən də, bizdən qız almaq elə də asan iş deyil. Vallahi özünüz bilərsiniz, mən sizin işinizə qarışmıram. Bilirsən, istəyirəm ki, çox xoşbəxt olasan. Bilirsən, elə istəyirəm ki, həyatımda hər şey qaydasına düşsün. Bezmişəm elə. Ay qız, bəs də fikir elədin. Mən sənə deyirəm ki, hər şey yaxşı olacaq. Narahat olma. Zatın bilirsən neydi? Nə olub, yenə dalaşdınız? Yox, nə dalaşmaq? Nə olub? O məni təqqir eləyib. Ayana, dayan bir dəqiqə, nə deyib axı sənə? Nə olub? O qadın restoranda onun sevgilisidir. Kim ana, kim? Nə danışırsan? Atam? İnanmaram, nə danışırsan? Gör, adam nə qədər alçaq olmalıdır ki. Belə şeylər eləsin. Ana, sən səhv başa düşmüsən neysə? Mən heç nəyə səhv başa düşməmişəm. Başa düşürsən, Firəngiz, mən onların ikisinin söhbətinə qulaq astım. Keçmişdə onlar sevgili olublar. İndi isə mənim gözümün qabağında işləyir sevgilisi. Ay, ana, bir dəqiqə dayan. Nə sevgilisi? Nə dedi? Niyə belə eləyib? Fikirləşir sanki boynu alacaq. Hamısı dildə mələk kimidir. Əgər elədirsə, mən bilmirəm ki, mən alım. Heç kimə inanmaq lazım deyil. Gör, mən illərimi kimə qurban vermişəm. Kaşkı Moskvada oynan boşanardım. Kaşkı. Ana, onsuz da boşanırsınız da, belə eləmə. Boşanmamışı! Boşanmamışı! Boşanardıq. Sonra nə istəyir, onu da eləyərdi. İş yerində, mənim gözümün qabağında! Ayra, sakit ol. Gəl. Olar. Olar. Hamı gedir? Hə, mən düşün bitib. Gedə bilərəm. Nə fikirsən? Nə oldu ya da? Mən də yaxınlıqda bir restoran açılmışdı, dedim sənə dəvət edərdim. Oturub bir baş-başa qalardıq, çörək yərdik. Çox istəyərdim həm, amma evə getsəm yaxşıdır, çox gecdir. Evdəki vəziyyəti bilirsən. Bilirəm, ey. Niyəsə görə elə verdim ki, sənlə bu illərə vaxt keçirməsin. İnansan, bayaqdan səbirsizdən işini qutarmağa göstərəm. Bəlkə bir şey edəyəsən. Mümkün deyil. Bilirəm, alınmayacaq. Nə bilim,
Əslində, bu günləri tez əhvalım yaxşıdır. İnanırsan, bizdə səninlə vaxt keçirdən, mən rahat olurum. İstəyirəm, ancaq səninlə vaxt keçirdim. Bir şey elə də nə olur? Yaxşı, gedəyim. Mən də bəzən gəbləyərəm ki, biraz gecikəcəm. Sağ olun. Neye gelmişsin? Özür istemem. Lazım değil, istemem. Medine, bilirim. O kadar da hoşa gelmeyen bir vaziyet alındı ama... İş yerinde her şey olabilir. Bu iş yeri olmasın, sabah başka bir yer işi olsun. Adam gerek soyukkanlı olsun. Mən istəyirəm, sən ora qaydasın. İstəmə! Özüm bilirsən ki, ora qaydan deyiləm. Sən narahat olma, mən Aliyə ilə danışıb onu başa salacağım ki, sənin heç bir günahın yoxdur. Haa! Doğrudan, Aliyə də inanacaq hə sənə? Heç bir qadın inanmaz buna. Heç mənim də ora qayıtma fikrim yoxdur. Mənə görə oldu hər şey. Keçmişi xatırlamaq. Lazım değildi. Neyse. Olan oldu, geçen de geçti. Belki ben olması daha yakışırdı. Medine. Nefes! Sevgini sən göstər. Yaxşı, mən onda gedim. Get, get, çox gözlətmə. Hələlik. Hələlik, sabah görüşərik. Necəsən? Sənə demədim, bu qızdan uzaq dur. Ona görə mi smırıqlı sallamışsan, mən də deyirəm, nə olur? Təhminə, biz səndən sözdən açdıq axı. Zor, neyini, necə qeyim qıza deyim ki, mən səndən danışmıram? Sevgilim istəmir sənə danışmağını. Nə var ki burada? Neçə eləyir rəfiqəm deyə, ayıbdır. Bax, mən sənə desəm ki, hansısa dostundan danışma. Ondan uzaq dur, eləyə bilərsən bunu. Deməsəm də elə şərait yaradaram ki, özü uzaq durar məndən. Sən eləyə bilirsən də, amma mən yox. Bilirsən ki, qəlb qırmağı sevmirəm. Yaxşı da, gəl gedək. Gəl də. Nəfəs. Düzünü de, kimi de o adam? Düzünü de! Ben işten çıkmışam. Bu adam da müdürümüzdü, gelip kapıya. Ne danışırsan? Ben her şeyi işittim. Geçmişte olanlardan danışırım. Öyle şey yoktu! Nefes kulağı ısır bir dakika. Bana düzünü de, kim de o adam? Sevgilin de, he? Sevgilin de? Dalaşmışsın şimdi gelip barışmağa, utanma! Kendisini! Mənim üçün əsl sevgi, əsl belə hiss, bağlılıq hər şeydən önəmlidir. Deyirsən, sevgi və hər şeyə qurban verərsən? Əgər o xanımı tapmışamsa... Hə, niyə də yox? Bəs bugünə qədər o xanım çıxıb qabağa?
bilirəm, həyatında xanımlar çox olub. Amma o xanım... Sən necədir? Olub. Yəni, yalan nə deyim? Bilirsən, həyatda bəzən qarşına elə bir adam çıxır ki, deyirsən ki, hə, axtardığım bab bu idi. Yəni, bundan bütün bu xoşbəxtliyi tapırsa, rahatlığı tapırsa. Amma müəyyən vaxtdan sonra görürsən ki, yox. Yenə də o deyil. Yenə də kimsə gözləyirsən. Başlaşdın? Bəzən dil olur ki, hər gün bir insan sənin gözün qabağındadır, yanındadır. Amma yenə əl çatmazdı. Amma yenə də sənin deyil. Belə də olur. Deyəsən, mən çox düşmüşəm. Yəqin ki, evə bıraxmayacaqlar mənim. Evə bıraxmayacaqlar? Bəs mənim istədiyim nədir? Tək sən evə bıraxmasınlar. Ölməmişəm ki. Gətir. Sadiq. Ay Sadiq, bir şey istəyirsən, gətirim sənə. Can, nə olub, başı odun örüb sən? Eləmək olardı. Atan üstə göstərmir. Amma bütün illər boyu sənə görə çox narahat olub. Bilirəm, səhv eləmişəm. İncitmişəm sizi. Uşaq idim də. Bilmirdim, nənədir. Gərək vaxtında gələrdin. Atandan da özür istəyərdin. Səni bağışlayardın. Qürür. Qürürüm qoymadı gəlməyə. Bilirdim ki, atam da qürürü kişidir. Mən çoxdan silim. Oxşamsan da ona. Atan həmişə istəyib ki, xoşbəxt ailəsi olsun. Ağıllı balalar olsun. Onlarla fəxr eləsin. Səni çox istəyirəm. Həmişə sənə görə narahat olub. İndi də Murada görə narahatdır. Hər şey başqa cür ola bilərdi. Hər şey başqa cür ola bilərdi. Göz yaşıma qurban olum. Allah böyüdü. Hər şey yaxşı olacaq. Elə yaxşı olacaq ki. Dur. Dur, bitki gələyim. Yenə soğanımı suya hazırlayım sana. Dur! Öldürəcəksən axırda məni. Dur, gəl dalımca!
Səni başa düşürəm, qızım. Uzun illər məndən ayrı yaşamsan. Mən sənə yad kimiyəm. Hər şeyi başa düşürəm. Mən də əlimdən gələn eləyirəm ki, aramızda soyuqluq olmasın. Lazım deyil. Heç də dəyişən deyil. Bəsdir, nəfəs. Xayiş edirəm, bəsdir. Yalvarıram sənə, bəsdir. Hər şeyin bir həddi var, qızım. Mən sənə deyirəm ki, işdən çıxmışam. O adam da mənim müdürümdür. Sən də başlamasan ki, sevgilindir, nə bilim, nəyindir. Bu haqda heç eşitmək istəmirəm. Amma mən istəyirəm. Nəyə eşitmək istəyirsən, hə? Nəyə eşitmək istəyirsən? Düzünü! Düzünü de, kimdir o adam? Demirsən? Demirsən ki? Demə. Cəhənnəmə demə. Dayan! Nə eşitmək istəyirsən, hə? Hər şeyi bilmək istəyirsən? Otur. Otur, mən sənə hər şeyi danışım. Hər şeyi danışım. Nə səs deyirsən? Nə olub? Zahur, sənə elə gəlmir ki, mən yersiz yerə qısqanırsam. Hə? Hə, onda nə edək? Onda gedək evimizə. Arada mesajdaşaq. WhatsApp-da yazaq. Sən istədiyi belə, istədiyin yerə get. Adını da qoyaq ki, sevgi yaşayırıq, hə? Sən məni əvvəlcədən tanıyırdın da. Ətrafımı da bilirdin, necə istirahat elədiyimi də bilirdin. Mənə görə dəyişmək istəmirsən? Məsələ dəyişmək istəyib istəməmək də deyil. Sən başa düşmürsən ki, sevgidə qadağ olmalı deyil. Sevgi azad olmalıdır. Təxminəm. Sən bir şey bil ki, dünyanın harasına gedirsən ged, belə şeylərdən canını qurtara bilməyəcəksən. Kişi ilə qadın arasında yazılmamış qanun var. Əgər kişi qadını sevirsə, onu qorumalıdır. Bu yazılmamış qanunlara görə də qadınlar əziyyət çəkməlidir, hə? Yox. Əksinə, sevinməlidir. Başqa nəsə istəyirsən? Heç nə istəmirəm, Zahur. Evə getmək istəyirəm. Sən bilirsən də, mən həmişə belə yerdə işləmək istəmişəm. Bildim. Bilmədim, bildim. Amma evdəkilərin xəbəri yoxdur ki, sənin yanında işləyirəm. Niyə ki? Evdəkilərin bəyəm mənlə xoş gəlməyir. Spartakdan kiminsə xoşu gəlmir. Maraqlıdır. Belə yaraşıqlı oğlanın. Necə istəməmək olar? Yaxşı, yaxşı. Sevməmək olar. Yaxşı, görək. Yaxşı. Tək edə oturaq başında. Hə? Mənim sənə sözüm var. Buyur. Mən səni çox istəyirəm. Çoxsun. Mən də səni çox istədim. Sən çox yaxşı adamsan. Yaxşı da, yaxşı, buraya tərif eləməm. Çox sağ olun. Gək, eləşən maşında gecdən. Gedək. Gecdən, gedək. Məni evdə gözləyirlər. Təhminə, sənsən? Təhminə. Salam, necəsən?
Yaxşı. Gəl, təzə xəbərlər. Nə olur? Otur. Eşitmisən? Mədni evə kişi gətirir. Başa düşmədim. Bəki əridir gəlib? Ay qız, nə əri? Qonşular görüblər ki, evə kişi gəlir. Qonşular ağzına gələni danışır, sən də qulaq asırsan, hə, qonşulara? Mənim nəyimə lazımdır, qonşularım dediyi deyirəm də sənə. Qonşular çox şey deyə bilər. Mədnən tanıyırsınız heç sizə? Bir dəfə də olsa maraqlanmasınız həyatı necə keçib, nə əziyyətlər çəkib. Oturub ancaq onun haqqında danışmağı bilirsiniz. Sən də qoşulmusan qonşulara, hə? Mənim nəyimə lazımdır? Nə danışdığınızı heç bilmirsiniz. Oturub mətbəxtə, hər şey öz gözünüzlə baxırsınız. Başa düşmədimi? Deyəm, hər boşanan qadın pozğundur. Mənim üstümən aşk qışqırırsan, Çünki sən də qoşulmusan onlara sevdən. Eybi yox. Qardaşım gələr, onda görərsən hər şeyi sən. Yaman çox görürəm, qıybət qırırsan sən qonşularla. Mən çox gənc idim. Bir nəfəri sevdim. O da məni sevdi. Fikirləşdim ki, hər şey yəqin yaxşı olacaq. Amma günlərin bir gün öyrəndim ki, onun ailəsi var imiş. Dünya ilə bir küstümə çökmüşdü. Amma o da mənə əmin eləyirdi ki, sən olsan da, olmasan da, onsuz da mən arvadımdan boşanacağım. Bir gün də gəlib dedi ki, Moskvaya gedirəm. Arvadımdan boşanıb qayıdacağım. Getdi, amma bir də heç vaxt qayıtmadı. Mən də günlərlə ağlaya-ağlaya hər gün onun yolunu gözləyirdim. Sonra da valideynlərim sənin atanı ərə verdilər. Ailə qurdum atanla. Həlacım yox idi, başqa çıxış yolum yox idi. Elə toyumuzdan sonra da atanla yola getmirdik. Atan da günlərindən evə gəlmirdi. Bir gün də gəlib dedi ki, mənlə boşanmaq istəyir. Sən də ürəyindən oldu, hə? Qızım, sən elə çox gəncsən, çox şey başa düşmürsən. Əgər bir yerdə mən istəmirlərsə, mən yurda qalmalıyam, hə? Atana qarşı çıxmadım. Boşanmaq istəyinə razılaşdım. Çünki sən də başqasını sevir. Yox, elə deyil. Elə deyil. Mənim üçün ailə çox vacibdir. Elə idisə... Sən bilirdin ki, Ənvər orada işləyir. Niyə razılaşdın? Gördüm ki, arvad orada işləyir də. Yoldaşı yanında işləyir. Fikirləşdim ki, yəqin hər şey keçmişdə qalıb, hər şey unudulub. Neynəməliydim ki, özüm də iş axtarırdım. İnanmıram sənə. Yalvarıram sənə nəfəs, bəsdir. İnanmıram. Yalvarıram, bəsdir. Sən bir söz və də inanmıram. Bəsdir, yalvarıram sənə. Bəsdir. Yalvarma. Sənlə onun arasında heç nə olmasaydı, o kişi bizim qapımıza gəlməzdi. Bəsdir, eşitmək istəmirəm, bəsdir. Əslində sən bəsdir. Əsəbləşirsən, bilsəydim, valla deməzdim. Düz deyil axı, oturublar evlərində, ağızlarına gələndə danışırlar onun haqqında. Neynəsinləri? Evdə otururlar, danışmağı da mövzu axtarırlar. Olanın hardan xəbəri var? Axı, olmaz belə sevdən. Olmaz. Onlar bunu danışırlar, sonra gedirlər öz evlərində deyirlər.
ailələrində bu söhbət şişir. Ondan sonra gedir bu söhbət çıxır qohumlara. Qohumlar da gedir qonşularına deyir. Birinin üstə 5 qoyurlar. Bax belə də cəmaatın evi yığılır. Başa düşürsən? Sən axı bunu niyə ciddiyə alırsan? Ciddiyə alırsan deyil, Sevda. Ciddiyə alırsandan getmir söhbət. Başa düşmürəm. Bu cəmaat niyə öz dəyərli vaxtını ailəsi ilə keçirtmir? Oturub onun bunun qeybətini qırır, hə? Yaxşı. Onda sən mənə de görüm. Mədinə niyə boşanıb? Alınmadı Sevda. Tutmadı onların ki, boşandılar. Günahdır bir yan boşanmaq, hə? Mən də boşanmışam da, nə var ki burada? Belə şeylərə görə əsəbləşmə. Sən də o ağzı göyçəklərə qoşulma. Nəysə, mən başım ağrıyır, gedim yatım. Gecən xeyrə. Xeyrə danışın. Yaxşısan? Dəqiq. Çox sağ ol hər şeyə görə. Bugünkü gözəl gecəyə görə sənə təşəkkürümü bildirirəm. Dəyməz. Yaxşı, sən keç evə. Ged evə. Sabah işlə görüşüb danışarıq. Siz aparım səhəbə. Ha? Rahat olma, gedəcəm. Dəqiq. Yaxşı, get. Get. Nə fikirləşirsən? Nə barədə? Bu olanlar barədə. Frəngizdən ayrıldın. Sonra nə olacaq? Bilmirəm. O qızla evlənə bu evə gətirmək fikrin yoxdur yəqin. Onun əhatəsi başqadır. O bura gəlib bizlə ayaqlaşa bilməz. Frəngiz yaxşı qızdır. İnşallah tezliklə layiqli bir insan ailə qurar. Əlbəttə quracaq. Gül kimi qızdır. Ailə də quracaq, xoşbəxt olacaq. Tək xoşbəxt olsun. Olsun. O gündən sənin üçün də olsun da. Sən eləbirsən, ondan xoşbəxt olacaqsan. Sən ona ailə quracaqsan. Axırın nə olacaq? Alınmayacaq. Zor. Yaxşı-yaxşı fikirləş. Həyat oyuncaq deyil. Onunla oynamaq olmaz. Ağlını başına yıx. İşte.
Baba sabah sana aparacak gezmeye. Hara aparacak babası onu, ha? Hara istese ora. Park. Parka. Bak işte sabah gedirik senin gezmeye parka. Yaxşı. Akşamınız xeyir. Necəsən? Boy başımı xeyir. Bu nə gündə az? Bu gecə vaxtı hardan gəlirsən? Əmi, qızlarla işdən sonra biraz dincələk dedi, biraz gec gəldim. Necəsən, Zahar? Ne gidiyorsun? İçmişsən sen. Biraz. Bir damcı var, bu kadar. Bunu aldı. Utanmırsan? Sen ne haklı bu vaziyette benim evime gelmişsin? Cevap ver. Biabır eliçi ev bizi her yerde. Besti. Murat. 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 Yığışdır şələkülərini, sabah gedirsən rayona. Mən sənə dair düşünmürəm. Nə danışdı, mənə danışırsan? Bu insan səni sevir. İcazə ver, qoy sevsin də. Bəlkə düz deyir. Nə olub, ay Məcid? Oğlumun bir gəlməsi mənə bura gətirdi. Ürəyin zədun yanmasın. Qoy rədd olub getsin evinə. Sevilivin qoxusunu alırsan burdan. Bilirsən, həmişə istəmişəm ki, çoxlu uşağım olsun. Həm qızım, həm də oğlum. Amma bilirəm ki, heç vaxt uşağım olmayacaq. Haradasan sən? Sakitləşə bilmirəm, ürəyim partlayır.